Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Fevralın 21-i saat 20:45-dən fevralın 22-si saat 01:20-ədə Azərbaycan ordusunun mövqeləri 15 dəfə atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Belə ki, Ermənistan silahlı qüvvələrinin bölmələri Tovuzqala rayonunun Çınarlı və Veydi rayonunun Birəli yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən ordumuzun Tovuz rayonunun Ağdam yaşayış məntəqəsi və Naxçıvan Muxtar Respublikasının Sədərəy rayonu istiqamətlərində yerləşən mövqelərini snayper tüfəngindən və müxtəlif çaplı digər atıcı silahlardan ələrlə atəşə tutub. Bundan başqa, Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Təzəkənd yaşayış məntəqəsi, Şuşa şəhəri və Xocavənd rayonu istiqamətlərində yerləşən mövqeləri də atəşə tutulub. Ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Albaniya mətbuatının Azərbaycanın gəmisinin həmin ölkənin Durres limanında saxlanılması və güya qaçaqmalçılıqla məşğul olmasına dair xəbərlər həqiqəti əks etdirmir. Reporta istinadla xəbər verir ki, bu barədə neft sahəsindəki mənbələr məlumat verib. Saxlanılan gəminin Azərbaycana məxsus olmadığı, eyni zamanda Azərbaycanın heç bir neft qaçaqmalçılığı etmədiyi bildirilib. Bu xəbərlər həqiqətə uyğun deyil deyə mənbə vurğulayıb. Qeyd edək ki, ötən gün Albaniyanın Durres limanında Liberiya bayrağı altında gəmi saxlanılıb. Həmin gəminin Yunanistandan qaçaq yolla neft məhsulları ilə doldurulduğu, həmin məhsulların mənbəyinin Rusiya daxil olmaqla sanksiya tətbiq olunan ölkələr olduğu ortaya çıxıb. Albaniya kütləvi informasiya vasitələri isə həmin gəminin güya Azərbaycana məxsus olmasına dair iddia irəli sürmüşdü. Paytaxtdakı 49 nömrəli İntellekt Məktəb Liseyində valideynlərdən vəsait tələb olunmasına dair yayılan səs yazıları ilə bağlı Bakı Şəhəri üzrə Təhsil İdarəsi tərəfindən müvafiq araşdırma aparılıb. Bu barədə Bakı Şəhər Təhsil İdarəsinin yaydığı məlumatda deyilir. Bildirilir ki, araşdırmanın nəticələrinə uyğun olaraq Məktəb Liseyin direktoruna Əmək Məcəlləsinin 186-cı maddəsinin 2-ci hissəsinin B bəndinə əsasən sonuncu xəbərdarlıqla şiddətli töhmət verilib. Belə hallara təkrar yol verdiyi halda daha ciddi tədbirlər görüləcəyi bildirilib. Məktəb liseyin təlim-tərbiyə işləri üzrə direktor müavininin ərizəsi nəzərə alınmaqla əmək müqaviləsinə xitam verilib. Müəllimlərlə bağlı da qanuna uyğun tədbirlərin görülməsi təmin ediləcək. İdarədən vurğulanıb ki, məktəbin fəaliyyətinə uyğun olmayan və müəllimin nüfuzuna xələl gətirən hallara qarşı qanunvericiliyin tələbləri çərçivəsində müvafiq tədbirlərin görülməsi hər zaman diqqət mərkəzində saxlanılır, deyə məlumatda bildirilib. Qeyd edək ki, daha əvvəl 49 nömrəli İntellekt Məktəb Liseyində müəllimin valideyindən pul tələb etməsi ilə bağlı səs yazısı yayılıb. İranda baş vermiş son hadisələrin, Azərbaycanın Tehrandakı səfirliyinə hücumun və burada törədilmiş terror aktının nəticədə bir əməkdaşın həyatını itirməsinin və ikisinin yaralanmasının arxasında İran hakimiyyət nümayəndələrinin dayanması ehtimalı yüksəkdir. Bu qənaətə Fransanın Reseau International nəşrində dərc olunmuş məqalənin müəllifləri gəliblər. Materialda bu il yanvarın 22-sində İran paytaxtında baş vermiş hadisələr ətraflı təsvir edilib. Terrorçunun terror aktı törətmək üçün İranda istirahət günü hesab edilən cümə gününü seçməsi, üzərində avtomat və dolu sandıqçalar, Molotov kokteyli, zərbə üçün ağır küt əşya olması, həmçinin İran polisinin məsələyə müdaxilə etməməsi hücumun əvvəlcədən planlaşdırıldığı qənaətinə gəlməyə imkan verir, deyə məqalədə deyilir. Həmçinin Hudson İnstitutunun böyük elmi işçisi Michael Doran'ın statı da məqalədə yer alıb. Bir qayda olaraq, İranda rejim istəmədikcə səfirliklərə hücumlar baş vermir, deyə o bildirib. Yazıda vurğulanır ki, bu, Azərbaycanın xaricdəki diplomatik nümayəndəliklərinə ilk hücum deyil. Buna misal kimi, İran yönlü təşkilat nümayəndələrinin daha əvvəl Azərbaycanın Londondakı səfirliyinə hücumu gösterilir. Ukrayna prezidenti Vladimir Zelenski bu ilin iyulunda Litvanın paytaxtı Vilnüsdə keçiriləcək NATO sammitində iştirak etməyi planlaşdırır. Ukrayna kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bunu dövlət başçısı bildirib. O, belə bir niyyətinin olduğunu söylüyor. Qeyd edək ki, sammit iyulun 11-i və 12-sində keçiriləcək. Toplantıda Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden də daxil olmaqla NATO-nun əksər liderləri iştirak edəcəklər.
Rusiya Dövlət Duması rəsmi Moskvanın strateji hücum silahlarının ixtisarı üzrə müqavilədə iştirakını dayandırması haqqında qanunu yekliliklə qəbul edib. Məlumatı Rusiya kütləvi informasiya vasitələri yayıb. Layihəni fevralın 21-də ölkə prezidenti Vladimir Putin Dumaya təqdim etmişdi. O, ötən gün Federal Məclisə müraciətində Rusiyanın müqavilədə iştirakını dayandırdığını açıqlamışdı. Qeyd edək ki, strateji hücum silahlarının ixtisarı üzrə birinci müqavilə 1991-ci ilin iyulunda Amerika Birləşmiş Ştatları prezidenti George Bush'la keçmiş SSR'nin rəhbəri Mikhail Qarbaçov arasında imzalanıb. SSR'i dağıldıqdan sonra müqavilə yenilənib. 93-cü ilin yanvarında George Bush'la Rusiya prezidenti Boris Yeltsin, 2010-cu ilin aprelində Amerika Birləşmiş Ştatları prezidenti Barack Obama ilə Rusiyanın dövlət başçısı Dmitri Medvedev arasında 3-cü saziş imzalanıb. Sonuncu sənəd isə 2011-ci il fevralın 5-də qüvvəyə minib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, fevralın 23-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı gözlənilir. Fevralın 23-də günün ikinci yarısından başlayaraq arabir yağıntılı olacağı, gecəyə doğru isə bəzi yerlərdə sulu qara keçəcəyi ehtimalı var. Mülayim şimal-qərb küləyi axşama doğru arabir güclənəcək. Havanın temperaturu gecə 3-5 günün birinci yarısında 8 dərəcəyədək isti, axşama doğru 0-3 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunundan 766 mm civə sütununa yüksələcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında gecə və səhər, əsasən şimal və qərb rayonlarında, axşama doğru isə əksər rayonlarda arabir yağıntılı olacağı, sulu qar, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Arabir duman olacaq. Qərb küləyi bəzi yerlərdə güclənəcək. Havanın temperaturu gecə 1-6, gündüz 8-13 dərəcə isti, dağlarda gecə 7-12 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidilə hələlik.